Bəli, bugünkü bizim mövzu pilləli autometriyadır. Daha doğrusu desək, Alman alimi Rekkevik üsulü ilə pilləli autometriyadır. Çünki autometriyanın müxtəlif növləri var. Biz bugün Alman alimi Rekkevik'in təklif elədiyi pilləli autometriyadan istifadə edəcəyik. Rekkevik 1951-ci ildə demək, homotoksikologiya haqqında təlim irəli sürəndən sonra o homotoksikologiyanın zirve nöqtəsi olan pilləli autometriya haqqında prinsiplərini irəli sürmüşdü. Pilləli autometriyada əsas məqsəd odur ki, müalicə oluna bilməyən alternativ, yəni allopatik yolla müalicə oluna bilməyən xronik xəstəlikləri müalicəsinə təmin etməkdir. Pilləli autometriyada biz pasiyentin qanından istifadə edərək homeopatik dərman hazırlayacağıq. Demək, adından göründüyü kimi biz bu müalicə üsulunda qandan istifadə edəcəyik. Qandan istifadə edəcəyimizə görə qanın bir çox funksiyaları var ki, insanlar bu funksiyalara əsasən öz həyatlarını davam elətdirirlər. Demək, bu funksiyalardan biz göstərə bilər ki, qan insan orqanizmində turş qələvi balansını tarazlayır, elektrik balansını təmin edir, oksigenin nəqliyyatını təmin edir, yəni ağciyərlərdən oksigenin orqan və toxumalar çatdırılmasını təmin edir, qıda və vitaminlərin mübadiləsində iştirak edir, maddələr mübadiləsi nəticəsində orqan və toxumalarda yığılmış karbon qazını kənarlaşdırır. Qanın ən vacib funksiyalarından biri də qanın laxtalanmasıdır. Qanın laxtalanması nəticəsində insan hər hansı bir travma nəticəsində həyatının itirməsini qarşısı alınır. İmmun sistem demək böyük rol oynayır. Qanın tərkibində olan immun sistemin hüceyrələri bir çox xəstəliklərlə mübarizədə xəstəliklərin inkişaf etməsinin qarşısını alır. Yəni, immun sistemin hissəcikləri qanda dövr edərək, qanda olan bir çox xəstəlik törəcək amilləri zərərsizləşdirir. Bunun nəticəsində insan xəstələnmir. Bir də ki, qanın elə bir funksiyası var ki, yəni biz məlumat funksiyasıdır. Bir qanı müayinə eləməklə bu və ya başqa bir şəxsin hər hansı bir vaxtda bu və ya digər xəstəlik, infeksiyon xəstəliyi keçirməsi haqqında məlumat ala bilərik. Çünki hər hansı bir infeksiyon xəstəliyi keçirmiş şəxslərin qanında ömürlərinin axırına kimi bu xəstəliyə qarşı əmələ gəlmiş antitellər mövcud olur və onlar həmişə qanda dövr edirlər. Bu demək, biz qanı müayinə eləməklə insanın nə vaxtı hansı xəstəliyi keçirməyə haqqında məlumat ala bilərik. Ümumiyyətlə, insan övladı yer kürəsində yaşamağa başlayanda İnsanlar hələ ibtidai icma quruluşundan demək səhhətlərini qorumağa çalışıblar ki, hər hansı bir xəstəlik olanda onu bərpa etsinlər. Bir çox hallarda keçmişdə loğmanlar çalışıblar ki, qandan istifadə eləməklə demək insanların səhhətlərini normallaşdırsınlar, onları sağaltsınlar. Bunlardan əsasən keçmiş əsrlərdə onlar düzəm xəstəliyin müalicəsində insan qanından vanlalar qəbul etməklə çalışıblar ki, cüzəm xəstəliyini müalicə eləsinlər. Ondan başqa onlar xəstələrə bir çox sınıqlarda, çətin sağılan yaralarda, həmin yaraları olan nahiyyə, sınıqlar olan nahiyyə insan qanı yeritməklə çalışıblar ki, bu sınıq və yaraların sağalmasını sürətləndirsinlər. Mən yəqin belə başa düşürəm ki, bizim bugünkü verilişin əsasən teleekranlar qarşısında həkimlər toplanıblar. Çünki bizim bu danışığımız, bizim mövzumuz əsasən həkimlər üçün maraqlıdır. Onlar öz təcrübələrində pilləli autometriyadan geniş istifadə edə bilərlər. Bir çox xronik xəstəliklərin sağalmasında, sağalmaz xronik xəstəliklərin müalicəsində bu üsuldan istifadə edə bilərlər. Və ondan başqa bu üsuldan gerontoloji bir vasitə kimi vaxtından qabaq qocalmanın qabağını almaq məqsədi istifadə eləmək olar. Bir də ki, bu üsuldan istifadə eləməklə onlar
profilaktik olarak pasiyentleri muayene edilerek gelecekte onların infarkt veya beyine kan sızma kimi hastalığın emele gelmesini sigortalamış olanlar. Demek bizim bu muayene üsulunda esasen biz homeopatik derman hazırlama prensibine esaslanarak kanda olan toksik maddelerden derman preparatı hazırlayarak organizme yırtmaya çalışacak. Demek ki her hansı bir insan organizmde bu ve diğer hastalığın emele gelmesi Reykjavik nezeresine göre bedene dahil olmuş toksik maddelerle, biz bunlara homotoksinler de diyelim, organizmin daxili həkimi, yəni immun sistemin qarışıqlığı nəticəsində verdiyi cavab reaksiyası xəstəliyin əlamətlərini təşkil edir. Demək, bu və ya digər stadiyada xəstəliyin olması insan orqanizmində toksik maddələrin miqdarının az və ya çoxluğundan asılı olaraq müəyyən edilir. İnsanın daxilində olan immun sistem, onun ekskretor orqanları normal fəaliyyət göstərirsə, demək ki, bizim bədənimizə daxil olmuş toksik maddələr təbii üsulla bədəndən xaric olunur. Məsələn, sidik yolları vasitəsilə, mədə-bağırsaq sistemi vasitəsilə, tər vasitəsilə, tənəffüs vasitəsilə xaric olunur. Bu stadiyaya birinci stadiya deyilir ki, ekskretor stadiyada orqanizmdə heç bir klinika əlamətlər əmələ gəlmir. Bədənə daxil olan toksik maddələrin miqdarı artdıqca, onların mürəkkəbliyi artdıqca, miqdarı çoxaldıqca və ya bizim ekskretor orqanların hər hansı birində axsama baş verirsə, bədəndən xaric olan toksik miqdarın, çıxarılan toksik maddələrin miqdarı daxil olandan az olanda toksik maddələr bədəndə toplaşmağa başlayırlar. Hansı orqanda toplanma çox olduğundan asılı olaraq, orqanizm bu toksik maddələri bədəndən kənarlaşdırmaq istədikdə, bu və ya digər olanda xroniki iltihabı xəstəliyə əmələ gəlir. Məsəl üçün, qastrit, nefrit, dermatit, faringit və s. və s. Həkim əgər düzgün özü üçün yol seçib, həmin iltihabı prosesləri bədəndən kənarlaşdırırsa, demək, bizim pasiyentdə tam sağalma baş verə bilər. Yox, bəzən bütün dünyada çox yayılıb, antibiotiklərdən geniş istifadə edirlər bir çox xəstəliklərin müalicəsində və ya hormonlardan istifadə edirlər ki, bu dərman preparatlarının istifadə edəndə bizim daxili həkimimiz olan immun sistem təmbəlləşir, xəstəliyə qarşı mübarizə apara bilmir. Ona görə də xəstəliyin klinika əlamətləri azalmaya başlayır. Yalancı olaraq belə fikir əmələ gəlir ki, xəstəlik sağalır, ancaq daxildə toksik maddələrin miqdarı artmağa başlayır və onların miqdarı artdıqca onlar matriks deyilən hüceyrə arası sahələrdən hüceyrələrin daxilinə təzahür etməyə başlayırlar və bu stadiya depolaşma stadiyası adlanır. Bu depolaşma stadiyası demək olar ki, bir müddət çəkir ki, bədənin daxilində olan matriks həmən toksik maddələrlə dolsun. O, demək, depolaşma stadiyadan sonra tam dolanda bu stadiya dolma stadiyası adlanır ki, dolma stadiyasında toksik maddələr hüceyrə arası sahələrdən hüceyrə daxilinə təzahür etməyə başlayaraq, orada olan maye şəklində mühiti pıxtalaşdıraraq gel şəklində salırlar. Gel şəklində salanda orqanizmdə olan oksidləşmə, reduksiya reaksiyaları ləngiməyə başlayır, hətta onlar blokadaya alınırlar və orqanizmdə fermentativ proseslərin getmədiyi bir zamanda həmin hüceyrin fəaliyyəti dayanmış olur və artıq bu stadiya degenerasiya stadiyası deyilir ki, burada artıq üzvi dəyişikliklər əmələ gəlir, hüceyrələrdə ölmə prosesi baş verir. Ondan sonra orqanizm hər hansı bir ölmüş daxili orqanında hüceyrə, orqan və toxumaları bərpa etməyə çalışaraq, çalışmaq istəyir ki, orqan toxumasını bərpa eləsin. Ona görə mərkəz sistemindən orqan toxumalara qıcıq gedir, bərpa olunması haqqında bu vaxtı da ilk növbədə bədənimizdə anadan olanda yatmış vəziyyətdə olan atipik hüceyrələr
Yəni şiş əmələ gətirmə qabiliyyətinə malik olan hüceyrələr aktivləşməyə başlayırlar. Onlar çoxalırlar və prosesin hansı orqanda getməsindən asılı olaraq bu və başqa bir orqanın şiş xəstəliyi əmələ gəlir ki, bu stadiyada şiş əmələ gəlmə stadiyası və ya dediferensiasiya stadiyası deyilir. İndi gördünüz ki, bu homotoksikoz deyilir bu prosesə ki, toksiki maddələrin orqanizmdə toplanması. Demək, bu homotoksikozun dərinləşməsi əvvəl-axır gətirib şiş xəstəliyinə çıxartmaq qabiliyyətinə malikdir. İndi biz həkimlərin demək, əsas məqsədi o olmalıdır ki, biz homotoksikozun soldan sağa doğru inkişafına, yəni birinci stadiyadan altıncı stadiyaya doğru inkişafının qabağını alaq. Və ya qabağını alırsa, sonra onu geriyə qaytarmaq imkanına maliksə, geriyə qaytaraq. Demək, bunun üçün Reykjavik təklif elədiyi, Xel firmasının istehsal elədiyi kompleks antihematoksik preparatlardan istifadə etməklə biz bu xəstəliklərin müalicəsinə nail ola bilərik. Ona görə Reykjavik təklif edir ki, qanda olan toksiki maddələrdən homeopatik dərman hazırlansın. O homeopatik dərman hazırlandıqsa orqanizmə yeridilsin, orqanizmin immun sistemi qaldırılsın, orqanizmdə olan drenaj orqanları aktivləşsin, orqanizmin toksiki maddələri bədəndən kənarlaşdırılması sürətlənsin. Bunun halda biz xəstəliklərin dərinləşməsinin qabağını alaraq onların sağalmasına nail ola bilərik. Ameliyyə söhbətimizə. Demək ki, hər hansı bir homeopatik dərmanı hazırlamaq üçün ilkin material və həll edici lazım olur. Biz pilləli autometrapiyada ilkin material kimi müalicə edəcəyimiz xəstənin qanından istifadə edəcəyik. Çünki həmin xəstənin qanında toksiki maddələr var ki, bu toksiki maddələrdən biz homeopatik dərman hazırlayıb orqanizmə yerdərək onun immun sistemini qıcıqlandırmaqla xəstəliyə qarşı mübarizəyə cəlb eləyəcəyik. Həmin toksiki maddələri həll eləmək üçün isə biz Xel firmasının Almaniyada olan Baden-Baden şəhərində yerləşmiş Xel firmasının istehsal elədiyi kompleks antihematoksik preparatlardan istifadə eləyəcəyik. Hər hansı bir xronik xəstəliyi müalicə eləmək üçün homeopatiyada ən optimal demək doza D4 dozasıdır. Bizim hazırlayacağımız dərmanın dozası D4 olmalıdır ki, biz xronik xəstəliyi müalicə eləyə bilək. Bizim hər birimizin həkimin yanına, mən həkimləri nəzərdə tuturam, pasient gələndə onun ilk növbədə xəstəliyinin şikayətləri olur ki, xəstəni narahat edib həkimə müraciət eləməyə məcbur eləyir. Hər bir həkimin müqəddəs borcudur ki, qəbula gələn xəstəyə ilk növbədə onu narahat edən simptomlarını aradan qaldırsın, şikayətlərini yüngülləşdirsin ki, xəstə özündə yaxşılaşma hiss eləsin ki, biz həkimlərə qarşı inam əmələ gəlsin və öz sağlamlığını bərpa etməyə inansın. Ona görə ilk növbədə Reykjavik təklif edib ki, biz xəstənin qanında olan toksiki maddələri homeopatik dərman hazırlama üsulü ilə durulaşdırdıqlarında birinci növbədə simptomatik preparatlardan istifadə edək. Demək, simptomatik preparatlar simptomatik preparatlar, bu preparatlar hansı preparatlara deyilir? Xəstənin orqanizmdə onu narahat edən, əlamətləri yüngülləşdirən preparatlara simptomatik preparatlar deyilir. Reykjavik bir çox simptomatik preparatlar təklif edib, onların içərisində homeopatik preparatların imperatoru adlandırılmış Traumil deyilən belə bir preparat var, Traumil S preparatı. Təsadüfən deyir ki, bu preparatı biz homeopatik dərmanların, yəni homotoksikoloji preparatların imperator adlanırıq. Çünki bu preparatın tərkibinə elə bir homeopatik preparatlar daxildir ki, onlar insan orqanizmində olan bir çox prosesləri
geri qaytarmaq, müalicə etmək xüsusiyyətinə malikdir və orqanizmin şikayətlərini yüngülləşdirməyə qabildir. Məsələn, travmayan tərkibində akanit, brionia, belladona kimi homeopatik dərmanlar var ki, akanit, brionia, belladona bu kimi preparatlardan hələ homeopatlar hər hansı bir kəskin xəstəliyin başlanğıcında və ya xronik xəstəliyin kəskinləşməsində geniş istifadə edirlər. Hər hansı bir insan müəyyən bir kəskin respirator xəstəlik və ya virus infeksiyası ilə qriplə xəstələnəndə, onun hərarəti yüksələndə, onun demək sifətində, üzündə ölüm qorxusu hissi olur. 39-40 dərəcə olan hərarəti olan insan dərisi quru olur və bu akanit preparatının göstərişinə uyğundur ki, homeopatlar bu vaxtı xəstəyə akanit deyilən preparat təyin edirlər və xəstə tərləyəndən sonra, onun dərisi yaşarandan sonra akanit preparatı öz funksiyasını yerinə yetirmiş olur. Ondan sonra homeopatlar xəstəyə brionia təyin edirlər. Belladona təyin edirlər ki, travmel deyilən bu preparatın tərkibində bu homeopatik dərmanlar var ki, bu preparatları təyin edəndə demək xəstədə olan bu şikayətlər minimum dərəcəyə gəlib çıxmağa başlayır. Ondan başqa hər hansı bir həkim bilir ki, müəyyən bir kəskin proses başlayanda və ya xronik prosesin kəskinləşmə stadiyasında xəstəlik hansı orqan toxumada yerləşibsə, orqan toxumanın qan dövranında müəyyən dəyişikliyə əmələ gəlir. Yəni, yerli qan dövranının bərpa olunması, normada fəaliyyət göstərməsi həmin xəstəlik yerləşən nahiyyəyə, orqanizmin immun sisteminin elementlərinin, hüceyrələrinin gəlməsi xəstəliyin tez sağalmasına gətirib çıxarır ki, bunun tərkibində, demək, travmel preparatının tərkibində millifolium, hamamelis kimi qan dövranını, yerli qan dövranını normaya salmaq qabiliyyətinə malik homeopatik dərmanlar vardır. Ondan başqa, demək, hər hansı bir xəstəlikdə insanı narahat edən ağrı hissiyatıdır. Ağrı hissiyatını orqanizmin az qəbul etməsi üçün dazotundan alınmış travmelin tərkibində hiperikum deyilən homeopatik dərman var ki, bu hiperikum insan orqanizmin ağrı hissiyatının mənimsələməsini azaldır və xəstədə elə hiss əmələ gəlir ki, o yüngülləşir. Demək, belə nəticəyə gəldik ki, hər hansı bir kəskin xəstəlikdə və xronik xəstəliyin başlanğıcında biz iltihab əleyhinə preparat kimi travmeldən istifadə edə bilərik. Ondan başqa, məsələn, tutaq ki, biz elə bir xəstə müalicə edirik ki, nazoloji vahiddən asılaraq, məsələn, asma xəstəliyində. Asma xəstəliyində xəstənin şikayətini əmələ gətirməyə səbəb xəstənin yuxarı tənəfüs yollarında olan spastik vəziyyətdir. Ona görə biz Xel firmasının istehsal elədiyi spaskuprel preparatından bu halda istifadə eləsək, daha yaxşı nəticə almış olaraq. Spaskuprel. Demək, adından göründüyü kimi spaskuprel, spazmaradan götürmək qabiliyyətinə malik kompleks antihematoksik preparatdır. Və bu preparatı siz İltihab əleyhinə olan travmelə bir yerdə spaskuprellə siz pilləli autoimmunoterapiyada xəstəyə yeridə bilərsiniz ki, xəstənin həm iltihab prosesi azalsın, həm də onun şikayətləri minimuma insin. Məsələn, götürək hər hansı bir revmatizm xəstəliyini. Revmatizm xəstəliyində bütün həkimlər bilir ki, xəstəliyin lokallaşdığı nahiyyə oynaqlardır. Oynaqla nə baş verir? Şişkinlik baş verir. Şişkinlik olarsa, şişkinliyin rəngindən asılaraq biz hansı simptomatik dərman istifadə edəcəyimizi nəticəsinə gələ bilərik. Məsələn, əgər oynaq şişib onun rəngi ağdırsa, biz burada simptomatik dərman kimi apisomakortdan istifadə edə bilərik. Əgər xəstənin oynağında qızartı varsa, siz əvvəlki mövzulardan yadınıza qalmış olar ki, yerli iltihab prosesi götürən ən yaxşı preparat, homeopatik preparat belladona homakortdur. Əgər oynaqda qızartı varsa, siz belladona homakortdan istifadə edə bilərsiniz.
belladana hamak kurdu. Her hansı bir həkim xəstəliyi müalicə edəndə şablon tıxımdan istifadə eləməyi deyil. Onun özün yaradıcılıq qabiliyyəti olmalıdır ki, o xəstəni müalicə etmək üçün ən optimal yol tapsın. Məsəl üçün, bu misalda, iki misalda mən gətirdim ki, siz simptomatik dərmanı necə seçə bilərsiniz? Amma siz məsəl üçün götürə bilərsiniz, tutaq ki, xəstənin mədə-bağırsaq sistemi xəstəliyini müalicə edirsiniz. Mədə-bağırsaq sistemində bilirsiniz ki, xəstəni ən çox narahat edən şikayətlərdən biri də mədə-bağırsaq sistemində olan ağrılardır. Ağrıları aradan qaldırmaq üçün, demək, ağrıları əmələ gətirən səbəbi aradan qaldırmaq lazımdır. Mədə-bağırsaq sistemində olan xəstəliklər, mədə-bağırsaq sistemi xəstəliklərində qarın boşluğunda ağrıların, sancıların əmələ gəlməsinə səbəb əsasən orada olan spazmlardır. Oradan spazmları aradan qaldırmaq üçün siz yenə burada spaskuprildən istifadə edə bilərsiniz. Orada olan yerli tapresiz aradan qaldırmaq üçün travmildən istifadə edə bilərsiniz. Ondan başqa, məsələn, allopatik atropin spazmı aradan götürür kimi, bizim homeopatiyada işlətdiyimiz atropin də spazmı aradan yaxşı götürür. O, xel firması tərəfindən atropinum kompozitum adında belə bir kompleks homotoksik preparat istehsal olunur ki, atropinum kompozitum istifadə eləməklə biz mədə-bağırsaq sistemində olan spastik vəziyyəti aradan götürə bilərik. Yadınızda qalsın ki, allopatik atropin qlaukoma xəstəliyində əks göstəriş olduğu kimi, demək, homeopatik atropin də qlaukoma xəstəliyində əks göstərişdir. Bizim yanımıza gələn pasiyentə biz simptomatik dərman yer edərək onun iş şikayətlərini azaltmış oluruq. Məsəl üçün, mən bir neçə xəstəlik üzərində göstərdim ki, hansı simptomatik preparatlardan istifadə eləmək olar. Mən yuxarıda qeyd elədim ki, orqanizmdə homotoksinlərin miqdarına qədər çox olsa, orqanizm xəstəliyə qarşı bir o qədər çətin mübarizə aparır. Ona görə biz çalışmalıyıq ki, bizim bədənimizdə olan toksiki maddələrin miqdarı az olsun. Ona görə Reykjavik təklif edir ki, ikinci qrup preparatlar, hansı ki biz qanda olan toksiki maddələri durulaşdırmaq üçün bu qrup preparatlardan istifadə edəcəyik ki, birinci qrup preparatlar bizdə oldu simptomatik preparatlar, İkinci qrup preparatlar bizdə olacaq bədəndə toksiki maddələrin miqdarını azaldan kompleks antihematoksik preparatlar. Yəni, insan orqanizmdə toksiki maddələr nə qədər az olarsa, bizim daxili həkimimiz immun sistem həmin xəstəliyə qarşı o qədər asan mübarizə aparacaqdır. Xəstəliyə əmələ gətirən səbəblər toksiki maddələrin toplandığı nahiyyədən asılı olaraq biz bir çox dirnaş preparatlarından istifadə edə bilərik. Qrupun adını qeyd edelim ki, ikinci qrup preparatlar dirnaş preparatlardır, dirnaş preparatları. Adından gördüyün kimi dirnaş eləmək, yəni bədəndən xaric etmək qabiliyyətinə malik olan bu preparatlar, dirnaş preparatları müxtəlif orqan toxumalarda yığılmış toksiki maddələri hansı orqan toxumadan dirinaj eləyirsə, ona uyğun da kompleks antihematoksiklərdən istifadə edə bilərik. Əgər bizim bədənimizdə əmələ gətirən xəstəlik retikulə endotelial sistemdən, birləşici toxumalardan, parenxumatoz orqanlardan əmələ gəlirsə, bizim üçün ən yaxşı dirinaj preparat olacaq da limfomiazod. Limfomiozot, qeyd edelim ki, bədəndə olan parenxumatoz orqanlarda, retikulo-endotelial sistemdə, limfatik sistemdə yerləşmiş toksiki maddələri dirnaj eləmək üçün ən yaxşı preparatlarımızdan biri limfomiozotdur. Daha doğrusu, ən yaxşı preparatımız limfomiozotdur. Ondan başqa bizim xəstəlik yerləşə bilər başqa orqan toxumalarda. İkinci, ən çox istifadə elədiyimiz preparatlardan biri, məsəl üçün, solidar və kompozitum. Solidar kompozitum insan orqanizmdə qaraciyyər öd yollarını, bir də ki, silik yollarından vasitəsilə toksiki maddələrin kənarlaşdırmaq üçün istifadə olunan ən yaxşı kompleks antihematoksik preparatdır. Solidar kompozitum. Solidar kompozitum
silik yollarından demek toksik maddeleri bedenden kanalaştığında özüyle suyu da daha çok miktarda çıkarttığına göre birçok hallarda biz Salidag kompozitumdan silik kovuşturma istifade ediyoruz. Siz öz tecrübe faaliyetinizde insan organizminde mayenin miktarı haddinden artık çok toplanırsa size silik kovucu ihtiyacı varsa siz o halde Salidag kompozitumdan silik kovucu preparat gibi istifade edebilirsiniz. Bir de en çok istifade olunan drenaj preparatlarından biri Nux Vomica'dır. Nux Vomica'nın hem homakort hem de ki idel formasından istifade edemiyorlar. Homakort. Yakin siz evvelki muazelerden bilirsiniz ki bu ne demekti? İdel ve homakort formasından. Nux Vomica'nı hele homeopatiyanın banisi Hahnemann daha doğrusu desek, 1810-cu ildə həkimlik sənətinin Organonu kitabında qeyd edilib ki, bu Nux Vomica preparatını homeopatiyadan kənarlaşdırsaq, belə bir elm haqqında danışmağa dəyməzdir. Həm də Nux Vomica o qədər güclü əhəmiyyətə malikdir ki, mədə bağırsaq sistemi üçün, ona mədə bağırsaq sisteminin dahi regulatoru adı veriblər. Çünkü her hansı bir organizmde mədə bağırsaq sistemini səthi horizontal səth şeklinde açıp sersek 450-500 kvadratmetreye yakın səth əmələ gelir ki vahid zaman ərzində görün burada ne kadar toksik madde bədəndən kənarlaşdırılır, ne kadar toksik madde bədənə sorulur ve Nux Vomica homeopatdan, gamakortdan, ineldən siz öz təcrübənizdə drenaj preparat kimi geniş istifadə edə bilərsiniz. Nux Vomica homakort mədə bağırsaq sistemi xəstəliklərdən başqa, bir də mədə bağırsaq sisteminə daxil olan iri vəzlərin xəstəliklərində, məsəl üçün ən çox mədəaltı vəz, ən böyük qaraciyər xəstəliklərində də drenaj preparat kimi Nux Vomica homakortdan istifadə edə bilərdik. Nux Vomica elə bir preparatdır ki, o insan orqanizmində mədə bağırsaq sistemində bağırsaqlarda hiperperistaltika varsa onu normaya gətirir, hipoperistaltika varsa yenə normallaşdırır. Əgər hipofunksiyası, yəni sekresiyası azdırsa onu normaya çatdırır, sekresiyası normadan çoxdursa yenə onu normal etmək qabiliyyətinə malik deyil. Təsadüfi deyil ki, Almaniyanın bir çox insanları, ən çox da həkimləri axşamlar yemək yeməyə gedəndə Nux Vomica homakort preparatından bir 20 damcı içib sonra gedirlər ki, mədə bağırsaq sistemləri yaxşı fəaliyyət göstərsin. Demək, qeyd elədim ki, toksik maddələr hüceyrə arası sahələrdə toplanandan sonra onlar başlayırlar hüceyrə daxilinə miqdarı artıq olandan sonra hüceyrə daxilinə təzahür eləmə. Hüceyrə daxilinə təzahür eləyib, hüceyrin daxilində gedən fermentativ prosesləri blokadaya almaqla orqanizmdə olan hüceyrə və toxuma orqanların fəaliyyətini öldürməyə, sona verməyə çalışırlar. Ona görə biz öz təcrübəmizdə hüceyrə daxilini drenaj eləyə bilən kompleks antihematoksik preparatlar, ən çox istifadə etdiyimiz preparat Galimxel preparatıdır. İnsan qocalmağa doğru gedəndə hüceyrə daxilində ağır metal duzları toplandığına görə, radikal molekullar olduğuna görə biz Galimxeldən bu molekulları da azad eləmək üçün istifadə edirik və biz çox vaxtı Galimxeldən herantoloji preparat kimi, yəni vaxtından qabaq qocalmanın qarşını almaq kimi də istifadə edə bilərik. Galimxel təkcə hüceyrə daxilini drenaj eləməklə bərabər orada onkotoksinləri də yaxşı drenaj eləyən bir preparatdır ki, Galimxel onkotoksinləri drenaj eləməklə bu və digər insanın gələcəkdə onkoloji xəstəliyə tutulma şansını azaltmış olur. Ondan başqa Galimxel həm də allergiyə verə biləcək homotoksinləri bədəndən kənarlaşdırır ki, biz allergik mənşəli xəstəliklərin də müalicəsində Galimxel preparatından geniş istifadə edə bilərik. Onkotoksinləri bədəndən kənarlaşdırmaq qabiliyyətinə malik olan preparatlar sırasında Galimxeldən başqa bir də biz qeyd edə bilərik Treideia Compositum
Bir de gliaksal kan paşıydı. Bu preparatlardan da biz her hansı bir hücreye dahilinden onkotoksinler drenaj eleme için geniş istifade edebiliriz. Demek bu üç preparatı ben qeyd edeyim ki, bu preparatlardan siz onkolojiye meyilli olan, yani anamnezinde atasında, anasında, babasında onkoloji olan hastalar size müracaat ederse, siz onları profilaktik olarak öz pilleli autoimmünoterapi yaparken bu preparatlardan istifade ederseniz, siz onların onkolojik hastalığa tutulmak şanslarını azaltmış olarsınız. Drenaj preparatları hakkında demek ben size məlumat verdim. Xəstəyə biz simptomatik preparatları yerdərək xəstənin şikayətlərini azaldırıq. Drenaj preparatları yerdərək orqanizmi xəstəliyə qarşı mübarizə qabiliyyətini artırmış oluruq. Yəni orqanizm drenaj olandan sonra toksik maddələrin miqdarı bədəndə azalır və orqanizm xəstəliyə qarşı asan mübarizə aparır. Mən qeyd edeyim ki, hər hansı bir orqanizmdə xronik xəstəlik olarsa, o xronik xəstəlik yerləşdiyi orqan və toxumanın funksiyasını aşağı salmaq qabiliyyətinə malikdir. Ona görə biz ilk növbədə çalışmalıyıq ki, orqanizmdə hansı orqan və toxumada xronik xəstəlik gedirsə, o orqan toxumanın funksiyası bərpa olunsun. Ona görə biz öz təcrübəmizdə pilləli autoimmünoterapiyada üçüncü qrup preparatlar kimi ki, hansı ki biz toksiki maddələri durulaşdıracağıq, biz istifadə edəcəyik orqanotrop preparatlar. Orqanotrop preparatlar demək biz hansı orqanı müalicə ediriksə, o orqanın adına uyğun olaraq adlandırılır. Məsələn, ürək müalicə ediriksə, kor kompozitum. Baş müalicə edirsə, başda yerləşən hər hansı bir xəstəlik müalicə edirsə, biz istifadə edə bilərik cerebrum kompozitumdan. Demək, üçüncü qrup preparatlar orqanotrop preparatlar adlanır. Orqanotrop preparatlar. Onu qeyd edeyim ki, hər hansı məsələn dər müalicə edirik, kutis kompozitum, qaraciyər müalicə edirik, hepar kompozitum. Onu qeyd edeyim ki, əgər siz ürək müalicə edirsinizsə, ürəkdə kordan başqa bir neçə preparatdan da istifadə eləmək olar. Məsəl üçün, kaktus kompozitumda ürək üçün orqanotrop preparat kimi istifadə olunur, kalmiya kompozitumda istifadə olunur, kralanin də istifadə olunur, strafantus kompozitumda istifadə olunur. Ancaq bunlar seçim edilsə, daha yaxşıdır. Məsəl üçün, xəstəlik ürəyin əzələlərində, əzələ parenxemasında olursa, siz kor kompozitumdan, koronar damarlarında olursa, kaktus kompozitumdan, yaşlı bir insanın ürəyini müalicə edilsə, kralanindən, ürək çatışmamazlığı olarsa xəstədə, strafantus kompozitumdan, revmakardit nəticəsində ürək zədələnirsə, siz kalmiya kompozitumdan istifadə eləsəz, yaxşı olar. Demək, bir çox orqan sistem var ki, o ədəbiyyatdə yazılmıyor. Mən öz çox illik təcrübəm nəticəsində belə nəticəyə gəlmişəm ki, ağciyər xəstəliyində biz homeopatlar, homotoksikologlar orqanotrop preparat kimi ən çox istifadə edəcəyimiz dərman Echinacea kompozitum olmalıdır. Hər hansı bir allopat həkim yuxarı tənəfüs yollarında və ya ağciyərin xronik xəstəliklərinin kəskinləşməsində ona müraciət edirsə, antibiotik istifadə etdiyini kimi biz öz təbii antibiotikimizdən, yəni orqanizm üçün heç bir ziyanı olmayan Echinacea kompozitumdan ağciyər xəstəliyində orqanotrop preparat kimi istifadə edə bilərik. Echinacea kompozitum. Yəni, o homeopatların təbii antibiotikdir. Bədənə heç bir ziyanı olmayan, immun sistemin qıcıqlandırma, onun fəaliyyətini qaldırmaq qabiliyyətini malik olan təbii antibiotikdir. Ondan başqa, mən nəzərinizə çatdırım ki, siz əgər böyrək xəstəliklərini müalicə edirsinizsə, böyrək xəstəliklərinin iltihab prosesində ən yaxşı orqanotrop preparat kimi siz kantaris kompozitumdan istifadə edə bilərsiniz. Kantaris kompozitum sidik yollarının xronik iltihab proseslərinin kəskinləşməsində
veya keskin hastalıklarda çok istifade edilen bir kompleks antihematoksik preparattı ki bu Cantharis Compositum bu hallarda çok yakışı effekt verir. Kadın hastalıklarında siz eğer muhalece ilişirse herhangi bir kadında siz onun kronik iltihap prosesini uşaqlıq orqanlarında olan iltihap prosesini və ya uşaqlıq artımlarında olan iltihap prosesini var edirsə, siz iltihap eləyən olan Metro Adnex İnel'dən istifadə edə bilərsiniz organotrop preparat kimi. Metro Adnex İncel. Yox, əgər qadın orqanizmində siz müalicə eləmək istədiyiniz xəstəlik, daxili hormonal funksiyanın pozğunluğu nəticəsində əmələ gəlmiş bir xəstəlikdə siz onu istifadə edə bilərsiniz Avarium Compositumdan. Avarium Compositum. Bu preparatları ginekoloji xəstəliklərdə o hormonal və ya iltihabi xəstəlik olmasından asılı olaraq organotrop preparat kimi istifadə etmək olar. Demek ki, tekrar edelim ki, biz simptomatik derman yeritmeyle hastanın şikayetlerini azalttık. Drenaj preparatlar yeritmeyle hastanın bedeninde olan toksik maddelerin miqdarını azalttık. Organotrop grup preparatları biz hastaya yeritsek, müalice edeceğimiz organın funksiyasını bərpa etmeye çalışacağız. Ben yukarıda qeyd elədim ki, insan organizmde her hansı bir toksik maddeler hüceyrə daxiline tezahür edenden sonra orada gedən hər hansı bir pilləli hemoterapiyanı aparmaq üçün müəyyən bir bizim planımız olmalıdır. Hansı qrup preparatlardan biz istifadə edəcəyik. Demək, birinci qrup preparatlar bizdə oldu simptomatik preparatlar. İkinci qrup preparatlar oldu. Mən demək sizi şey olmasın, yəni burada onları bir daha qeyd edeyim. Simptomatik preparatlar. Bu bizim biraz önce danışdığımız preparatlardır ki, qeyd edirik. Preparatlar. İkinci grup preparatlar bizde oldu drenaj preparatlar. Drenaj. Üçüncü grup bizde oldu organotrop preparatlar. Organotrop preparatlar. Demek dördüncü grup preparatlar bizde hansı olacaktı? Demek her hansı bir insan organizmde toksik maddelerin miqdarı matrikste çoxalandan sonra onlar hüceyre daxilinde tezahür ederek hüceyre daxilinde maye şeklinde olan sahəni gel şəklində sallar və gel şəklində də hüceyrə daxili sitoplazma gelə çevriləndə orada fermentativ proseslərin getməsi ləngiyir. Fermentativ proseslərin getməsi bəzən blokadaya alınandan sonra tam dayana da bilir. Ona görə həkim hər hansı bir xronik xəstəliyi müalicə edəndə bu haqda fikirləşməlidir ki, fermentativ prosesləri aktivləşdirsin. Ona görə fermentativ prosesləri aktivləşdirmək üçün biz Hel firmasının istihal elədiyi ferment preparatlarından istifadə edəcəyik ki, dördüncü qrup preparatlar bizdə ferment preparatlardır. Biz təcrübəmizdə ən çox Hel firmasının istihal elədiyi kompleks antihematoksik preparatlardan Ubiquinon Compositum, bir də Kainizm Compositumdan istifadə edirik. Kainizm Compositum İnsan bədənində olan fermentativ proseslərin, ləngimiş fermentativ prosesləri aktivləşdirmək qabiliyyətinə malikdirsə, Ubiquinon Compositum hətta blokadaya, tam blokadaya alınmış fermentativ proseslərin yenidən aktivləşməsinə gətirib çıxara bilən bir preparatdır. Mən həkimlərə demək məsləhət görürəm ki, dördüncü qrup preparatlardan, ferment preparatlarından istifadə edəndə, əgər pasiyentin yaşı, cavandırsa, çox yaşlı insan deyilsə, Kainizm Compositumdan, yox, biraz əhli insandırsa, onda Ubiquinon Compositumdan istifadə eləsin. Bir də nəzərə alsın, xəstəliyin orqanizmdə xronikliyinin neçə illər olduğunu. Əgər bu xroniklik qısa bir zamansa Kainizm Compositumdan, yox, uzun bir zaman xronik xəstəlik pasiyentin bədənində varsa, onda Ubiquinon Compositumdan istifadə edə bilər. Demək, biz pasiyentin qanında olan toksik maddələri durulaşdıracaq ilk növbədə simptomatik preparatlarda, sonra drenajda, sonra organotrop, sonra fermentativ preparatlarda.
Biz eğer 5. stadyada olan, yani degenerasiya stadyasında olan bir pasiyentin kronik hastalığını muayene edilirse, burada organ toxuma dağıdılmış formada olduğuna göre, biz organizma məlumat verməliyik ki, sən organ toxumanı hansı cürə yığmalısın. Bunu kobudla adlandırmaq, hər hansı bir mühendisə bir çörtüyoş verirlər ki, get bu binanı tik. Biz de organizmi elə bir çörtüyoş təklif eləməliyik ki, sən buna əsasən öz bədənini qurmalısın. Ona görə rekkevek insan orqanizmə DNK-sı ən yaxın olan donuzlardan alınmış suis orqan preparatlarını təklif edir. Ona görə biz 5-ci qrup preparatlar kimi suis preparatlardan istifadə edəcəyik. Bu preparatlar, suis orqan preparatları, evet, DNK-sı insan DNK-sına ən yaxın DNK olandır. Bəlkə də Allah Taala bizə donuz ətini ona görə haram buyurub ki, bu donuz əti insan ətinə ən yaxın ətdir. Bu əti yeməklə insan özü-özünü yemiş kimi sayılmış ola bilər. Və burada heç bir bu donuzlar Baden-Baden şəhərində steril şəraitdə yaşayıb, steril təyyarətdə çoxarlar və onların orqan toxumalarında heç bir donuzluqdan əsər alamət qalmış. Çünki bunlar DNK seviyyəsinə gətirib çıxarılandan sonra onlardan dərman hazırlanır. Suis orqan preparatları, hər hansı bir orqan toxumanı biz müalicə ediksə, o orqan toxumanın adına uyğun qoyulur. Məsələn, biz qaraciyər müalicə edəndə suis preparatdan istifadə ediksə, hepar suis adlandırılır bu. Əgər biz qalxana bənzər vəz müalicə ediksə, bu preparatların adı glandula tireoidea suis inil adlandırılır. Əgər ürək müalicə edilsə, kor suis. Ürək müalicə edilsə, ren suis. Əgər biz nazik bağırsaq müalicə edilsə, duodenum suis, prostat vəzi müalicə edilsə, prostat suis preparatı adlanır bu preparatlar. Və bu preparatlar kronik xəstənin orqanizminə yerdikdə orqanizm suis preparatının tərkibində olan DNK-ya uyğun orqan toxuma bərpa etməyə başlayır. Demək, 5-ci qrup preparatlar da var ki, biz öz 5 qrup preparatı biz dedik. 6-cı qrup preparatlar, nazotları qeyd eləmək istəyirəm. Nazotlar elə bir preparatlara deyilir ki, onlar xəstəliyi törədən amildən və ya xəstəliyin yerləşdiyi orqandan, xəstəliyin yerləşdiyi orqanda ekskretindən, ifrazatından alına bilən preparatlardır. Nozot preparat deyilir bu preparatlara. Hər hansı bir, mən qeyd edim ki, həmşədə öz mühazirələrimdə qeyd edirəm, hər hansı bir, demək, sərkərdə öz ordusunu döyüş meydanına çıxarırsa, o bütün döyüş ehtiyatını meydana sərf eləmir, müəyyən bir hissəsini ehtiyat şəkildə saxlayır. Bizim orqanizmimizdə xəstəyə qarşı mübarizə aparanda immun sistemin ehtiyat hissələri yatmış şəkildə olur ki, bu ehtiyat sistemi biz oyandırmaq üçün nazotlardan istifadə edərək, orqanizmin immun sisteminə qıcıq verərək ona məlumat verir ki, sənin üzərinə hansı əlamətlərə malik hücum, düşmən hücum edib ki, sən ona qarşı silah hazırlayasan, antitellər hazırlayasan ki, o xəstəliyi aradan qaldırsın. Yəni, nazotlar da xəstəliyin adına uyğundur. Məsəl üçün, biz əgər qalxana bənzər vəzin düyünlü zobunu müalicə ediksə, struma nadoz adlanır. Döş vəzin fibroz kistoz mastopatiyasını müalicə ediksə, dərmanın adı mastopatiya cistika nazod adlanır. Məsəl üçün, uşaqlığın miyomasını müalicə ediksə, mioma uteri inel adlanır. Böyrək taşı müalicə ediksə, kalkülü renalis adlanır. Öd daşı müalicə edilsə, kalkülü vezika felleyə adlanır. Belə-belə xəstəliyin, məsəlçün, qaraciyərin rakını müalicə edilsə, demək, kanser hepati adlanır bu preparatlar. Demək, bu preparatları biz sırayla nəzərimizdə tutandan sonra, biz bu qrup preparatlar tapmalıyıq ki, bu qrup preparatlardan istifadə eləməklə, pilləli autoimmunoterapiya eləmək. Pilləli autoimmunoterapiya elə bir sahədir ki, illərlə hər bir alim özü bu pilləli
autometrepiyə müəyyən modifikasiyalar verirdi. Mən də öz ən çox, belə hesab edirəm ki, pilləli autometrepiyə məşğul olan həkimlərdən biriyəm. Uzun illərdir bu metodla xəstə müalicə edirəm. Ona görə mən pilləli autometrepiyə də təklif edirəm ki, xəstəyə bir qrup preparatlar da, demək bu preparatlardan başqa, qeyri-spesifik immunitetin qaldırmaq qabiliyyətinə malik olan preparatlar yeridilsin. Bu kişilərdə testis kompozitum, qadınlarda avarium kompozitum ki, yəni bu pillərin hər hansı bir yerinə biz bu iki preparatı yerləşdirməklə orqanizmdə olan qeyri-spesifik immuniteti oyandırmaq qabiliyyətinə malikik. Testis və ya avarium, qadınlarda avarium, kişilərdə testis kompozitum. Demək, ümumiyyətlə, hər bir həkimin özünün yolu olmalıdır. Mən öz təcrübəmdə xəstəyə 6 inyeksiyadan ibarət pilləli autometrepiya planı hazırlayıram. Və bu pilləli autometrepiya olmalıdır minimum ən azı 10 dəfə. Bu pillələr arasında, demək, pilləli autometrepiyanın demək, seansları arasında fasilə ola bilər 3 gündən 7 günə qədər. Əgər biz nevroloji xəstəliyi müalicə ediriksə, nevroloji xəstəlikdə immun sistemi daha ehtiyatdan qıcıqlandırmaq lazımdır. Ona görə biz burada seanslar arasında 6-7 gün fasilə verə bilərik. Yox, əgər hər hansı bir xəstəliyin klinik əlamətləri üzdə daha açıq yerləşibsə, pasiyenti narahat edirsə, bir seanslar arasında 3 gün fasilə verə bilərik. Demək, bu pilləli autometrepiyanı biz eləyəndə seanslar arasındakı məsafə individual olaraq həkimin öz fəaliyyətindən asılı olaraq seçilir. Və pilləli autometrepiya üçün lazım olan ilkin material biz dedik ki, qandan istifadə edirik. Qanı almanın taktikasından asılı olaraq biz müxtəlif stadiyalarda müxtəlif dozalı preparatlar yerləyəcəyik. Məsələn, xəstədən qanı almaq olar həm onun venasından, həm də ki, barmağından. Mən sizi nəzərinizə çatdırım ki, əgər biz xəstənin barmağından qan alırıqsa, xəstənin barmağından qan alırıqsa, simptomatik preparatlar şprisə yığılır, xəstənin barmağı deşilir, həmin simptomatik preparatın üzərinə qan çəkilir, ondan sonra 10 dəfədən az olmayaraq həmən bir damla qan ki çəkilib simptomatik preparatın üzərinə 10 dəfədən az olmayaraq çalxalanır, vurulur xəstənin əzələ daxilinə. Biz burada pasiyentə D1 dozası yeritmiş oluruq. Demək, bizim qanımızda olan toksiki maddələrdən D1 yeritmiş oluruq. Əzələ daxilinə yedirik. Hər bir pasiyentin, demək, hazırlanmış dərman preparatı əzələ daxilinə yeridildikdən sonra həmin şprisin içində 0,1 milli saxlamalıyıq. Həmin 0,1 millinin üzərinə simptomatik preparat yerildikdən sonra drenaj preparat yerilir. Drenaj preparat yerildikdən sonra şprisin iğnəsinin plastik uzluğu geyindirilir. 10 dəfədən az olmayaraq çalxalanılır. Havası bıraxılır, vurulur əzələ daxilinə. Demək, biz onda veririk xəstənin əzələ daxilinə qanda olan toksiki maddədən hazırlanmış D2 preparatını. Yenə 0,1 saxlanır əzələ daxilinə vuranda. Demək, orqanotrop preparatlarda şpristə olan 0,1-in üzərinə yığılır, 10 dəfədən az olmayaraq çalxalanılır, yeridilir əzələ daxilinə və orada 0,1 saxlanır. Bu halda biz D3 preparatını yeritmiş oluruq. Növbəti preparat bizdə fermint preparatı, hansı ki, şprisə 0,1 saxladığımız dərman qarışıq qanlı möhtəviyyətin üzərinə yığılırıq. Yenə 10 dəfədən az olmayaraq çalxalanır,
havası bırakılır, vurur əzələ daxilinə, bu olur D4. Mən qeyd eləmişdim ki, hər hansı bir qəmiyopatik dərmanı hazırlamaq üçün D4 dozasında xronik xəstəliyi müalicə eləmək, D4 dozası lazımdır ki, bu xəstəliyi müalicə eləyək. Gördünüz ki, biz barmaqdan qan alaraq orqanizmə barmaqdan aldığımız toksiki maddələrin tərkibində toksiki maddələrdən aldığımız dərman preparatını dururlaşdıraraq D4-ə qədər yetirdik. Yəni, dərman müalicə prinsipinə, xronik xəstəliyin müalicə prinsipinə əsasən D4-ü biz yedirdik, öz missiyamızı yerinə yetirdik. Amma hər hansı bir xronik xəstəliyi müalicə edəndə biz onu da nəzərə almalıyıq ki, orqanizmdə bir xronik xəstəliyi olursa, təkcə o orqan zədələnmir. Onunla yanaşı, o biri orqanlara da güclü. Məsələn, bronxial asma xəstəliyində həmişə paralel olaraq ürək yükləndiyinə görə, ürəkdə əvvəl hipertrofiya, sonra isə dilatasiya deyirik, genişlənmə əmələ gəlir ki, biz bunu da nəzərə almalıyıq öz müalicə kursumuzda. Bu üsul, hansı ki D1, D2, D3, D4 biz əzələ daxilən yeritdik, bu xəstənin barmağından qan alandadır. Mən öz təcrübəmdə ən çox istifadə edirəm venadan qan alma. Venadan qan alanda demək bunun, burada qeyd edək ki, barmaqdan qan almışıq. Barmaq, yəni dəridən qan alanda. Venadan qan alanda biz elə prosedur edirik ki, yəni venadan qan almaqla bir yerdə biz onun venasına simptomatik preparatları da yeririk. Hər hansı bir dərman preparatı bilirsiniz ki, vena daxilən yerdəndə onun effekti daha yaxşı olur, daha effektli olur. Ona görə biz xəstənin əlamətlərini aradan qaldırmaq qabiliyyətinə malik olan simptomatik preparatları şpirisə yığıb, düşürük xəstənin venasına. Xəstənin venasına düşəndən sonra biz əmin preparatların üzərinə 1 mililitr qan çəkirik üzərinə simptomatik preparatları. Demək, xəstənin venasından çıxandan sonra şpirisin uzluğunun plasmas qabı geyindirilir, 10 dəfədən az olmayaraq çalxalanır. Siz əvvəlki mühazirələrdən bilirsiniz ki, yəni hər hansı bir homeopatik dərmanı hazırlamaq üçün ona kinetik enerji vermək lazımdır. Kinetik enerjini də biz çalxalamaqla verdik və çalxalayandan sonra 10 dəfədən az olmayaraq yaxşı, güclü hərəkətlərlə şpirisin havası buraxılandan sonra vururuq əzələ daxilinə. Demək, birinci bir simptomatik preparatı yeritdik venaya. Venadan yerdən 0,1 mililitr saxladıq. Demək, ola bilsin ki, burada biraz mən tələsik deyim, simptomatik preparat venaya yeridir, 0,1 saxlanır. Ondan sonra drenaj preparat yeridilir. Simptomatik preparat venaya yeridəndə biz qanda olan toksiki maddələri çalxalamadığımıza görə biz burada artıq D0 yeridirik. Yəni, burada dərmanın dozası olmur, D0 olur. Sağladığımız 0,1 mililitrin üstünə drenaj preparatı yığıb, 10 dəfədən az olmayaraq çalxalayıb, əzələ daxilinə yeridirik. Biz burada artıq yeridirik D1. Nəzərinizə çatdırım ki, hər hansı bir pasiyenti pilləli autometrepi eləyəndə, bizim yeridəcəyimiz dərman preparatlarının həcmindən şpiris 2 dəfə çox olmalıdır. Biz əgər hər hansı bir bu pillədə 2 preparat istifadə ediriksə, onların qramı 2,2 mililitrdən 4,4 milli olursa, biz minimum 10 qramlıq şpirisdən istifadə edəməliyik. Mən həmişə pasiyenti pilləli autometrepi eləndə 10 mililitrlik şpirisin ucluğunu 2 mililitrlə dəyişirəm ki, onun ağrısı az olsun xəstənin, çünki 10 qramlı şpirislərin iğnəsi yoğun olur, onlar ağrı vermək qabiliyyətinə malik olur. Demək, D1 yeridəndən sonra biz yenə burada 0,1 saxlayırıq. Hər dəfə biz preparatı yeridəndə xəstənin əzələ daxilinə 0,1 saxlayırıq ki, və ya birinci simptomatik yeridəndə 0,1 saxlayırıq ki, onun tərkibində olan toksiki maddələri biz durulaşdıraq, ondan homeopatik dərman hazırlayaq. Orqanotrop preparatları şpirisə yığıb yeridəndə biz burada D2 dozası yeridirik. Ferment preparatları yerləşəndə D3, artıq su işləri yerdəndə D4.
Biz burada da öz misiyamıza çattık ve pilleli autoimmünoterapiyanın nice edeceğimiz bizim planı gözümüzün kabağındadır. Ben yine diyorum, illerden beri her bir alim pilleli autoimmünoterapiye öz modifikasyasını verirdi. Ben ümumiyetle öz tecrübemde istifade edirim 6 injeksiyadan. 2 injeksiya vena daxiline, 1. ve 6. 1. ve 6. vena daxiline yerilir. Vena daxili. Vena daxili. Ancaq mən nəzərinizi çatırım ki, hər hansı bir xəstəlikdə əgər nazot biz istifadə eləməliksə, nazot olmazsa, mən su iç preparatı 5. vurub 6. vena daxilinə burada qeyd elədiyim kimi qeyri-spesifik immuniteti qaldıran testis kompozitum və ya avarium kompozitum daxilidir. Və hər hansı bir xəstəliyi müalicə edirsə, tutaq ki, bronxial asma. Biz bronxial asmaya aid olan preparatları sxem hazırladıq. Vena daxilində axırda mən demək qeyri-spesifik immuniteti qaldıran preparatlarla yanaşı ürəyin funksiyasını normallaşdırmaq qabiliyyətinə malik olan preparatlar yerdirəm ki, burada məsəl üçün ürək yorulmasın. Və ya hər hansı bir şəkərli diabet xəstəliyi müalicə edirsə, bilirsiniz ki, şəkərli diabet olan xəstələrdə qara ciyər maksimal yaxşı işləməlidir ki, xəstə özünü yaxşı gümrah hiss eləsin. Ona görə 6-cı vena daxilinə heparkompozitum yerdirəm. Yox, əgər mənim pilləli autoimmünoterapiya qrafikimdə nazot da varsa, onda mən fermentlə su içi birləşdirib bir etapa salıram. Bunu eləmək mümkündür, çünki bu preparatlar qamiyopatik dərmanlardır və onların dozası ikisini bir yerdə vurmaq mümkündür. Demək, bu onda olur bu D4, D5 mən onda nazotu saxlayıram, 5 nazot, 6 isə mənim vena daxili vuracağım, yenə də qeyri-spesifik İmmuniteti qaldırmaq üçün preparatlar, bir də ki, orqanizmə yardımcı preparatdan istifadə edə bilərik. Biz pilləli autoimmünoterapiyanın texniki cəhətdən necə olmağı haqqında mən sizə məlumat verdim. Bir də ki, var ki, biz elə üsuldan istifadə edə bilərik ki, heç xeyr firmasının dərman preparatlarından istifadə etmədən də biz pilləli autoimmünoterapiya edə bilərik xəstəyə. Yuxarıda mən xeyr firmasının İstehsal elədiyi kompleks antihematoksik preparatlar da pilləli autoimmünoterapiyanı aparmaq üçün planı necə hazırlamaq haqqında sizə danışdım. Bir də biz heç xeyr firmasının istehsal elədiyi preparatlardan istifadə eləməməklə də pasiyenti sağaltmaq qabiliyyətinə malik ola bilərik. Yəni, bunun üçün biz xəstənin qanından olan toksiki maddələri adi spirtdə durulaşdırmaqdan ondan dərman preparatı hazırlayıb xəstəyə qəbul etməyi tövsiyə edə bilərik ki, bu da öz növbəsində çox yaxşı effekt verir. Bunun üçün bizə nə lazımdır? Hər hansı bir dərman preparatını saxlamaq üçün, damcını saxlamaq üçün bizə 12, birinci növbədə 12 ədəd flakon lazımdır. 12 ədəd 10 millilitrlik flakon. Demək ki, o bölteri flakon bilirsiniz ki, hər hansı bir işlənmiş pensilin, streptomitsin antibiotik qabından istifadə eləmək olar və ya onlar aptekdə çox ucuz satılır, yoxsa alıb onları açıb təmizləməklə buna nail olmaq olar. İlk növbədə bizim dərman preparatı hazırlayacağımız qab steril olmalıdır. Ona görə biz onu sterilizasiya eləməliyik ikinci etapda. Onları sterilizasiya eləməliyik. Sterilizasiya eləməliyik. Sterilizasiya eləmək üçün onu sterilizatorda, avtoklavda yuyub təmizləyəndən sonra steril eləmək olar və ya məişət üsulunda təzə bir alüminium maliromlu qav deyirik, o şirəli qav. Onda bir 15 dəqiqə qaynatmaqla onu sterilizasiya eləmək olar. Bizim dərman hazırlayacağımız qabları bir-birindən ayırmaq üçün biz onları nömrələməliyik. Üçüncü, onları nömrələməliyik. Onları nömrələmək, biz onun da rezin qapaqçığının üzərinə yaza bilərik və ya dırnaq lakinin üstündə yaza bilərik və
Elə mümkün deyilsə, hər hansı bir plaster yapışdırıb onun üzərində nömrə yaza bilərik. Demək, xəstənin qanında olan toksiki maddələrini durulaşdırmaq üçün bizə 30%-li etil spirti lazımdır. Dördüncü, 30%-li etil spirti. 30%-li etil spirtini biz apteklərdə satılan etil spirtlə əldə edə bilərik ki, yəni bu 95%-li etil spirtini birin 2-yə nisbətində qarışdırsaq, bu olacaq 30%-ə yaxın bir faiz. Yəni bir hissə bir spirt, 2 hissə su götürsək, qarışdırsaq burada 30%-li bir 30%-ə yaxın bir spirt məhlulu alacağıq. Deyək 5-ci biz hər flakona 99 damcı etil spirti tökürük. Hər flakona 99 damcı etil spirti tökürük. Ondan sonra birinci flakona 6-cı bizim demək 6-cı bizim takta olacaq ki, hər flakona 99 damcı spirt tökdükdən sonra birinci flakona 1 damla pasiyentin qanından 1 damla qan əlavə etməli. Birinci flakona 1 damla qan əlavə etməli, sonra 10 dəfədən az olmayaraq çalxalamalı. 10 dəfədən az olmayaraq çalxalamalı. 10 dəfə çalxalamalı. Biz 1 damcını 99 damcıda həll etdiyimizə görə bu artıq 100-lük dozadır. Yəni bizim məhlullar 100-lük olacaqdır. Demək ondan sonra birinci flakondan 1 damcı ikinci flakona 1 damla. 1 damla məhlul demək birinci flakondan 2-yə, o da 10 dəfə çalxalanmalıdır. Birdən 2-yə 10 dəfə çalxalanır. Sonra 2-dən 3-ə, 3-dən 4-ə və düz 12-yə kimi. Demək, birinci flakon çalxalanır 10 dəfə, ondan bir damcı götürülür, tökülür 2-yə, ağzı bağlanır, 10 dəfə çalxalanır, 2-dən bir damcı tökülür 3-ə. Yəni, burada məqsəd nədir? Bizim birinci flakonda olan, qanın tərkibində olan toksiki maddələri bir durulaşdıra gəlirik 12-yə qədər. 1, 2, 3 istifadə olunmur. Yəni, belə hesab olunur ki, 1, 2, 3-ün içərisində toksiki maddələrin miqdarı o qədər çoxdur ki, pasiyent onu qəbul edəndə immun sistemə güclü qıcıq gələ bilər. Ona görə xəstə qəbul eləməyə başlayır 12-ci flakondan. 12-ci flakondan qəbul eləyir 7 gün, 1 həftə. 12-dən başlayıb qəbul eləyir. Qəbul qaydası da belədir ki, 6 damcı gündə 2 dəfə. Adi qomeopatik damcını qəbul elədiyi kimi 4-də 1 stəkan suya 6 damcı tökülür, 4-də 1 stəkan suya və yeməkdən yarım saat qabaq və ya 1 saat sonra qurtum-qurtum içilir 1 həftə. 1 həftə 12 içəndən sonra keçilir 11-i 1 həftə içir. 11-i 1 həftə içəndən sonra keçir 10-u. Belə-belə 12-dən aşağıya doğru gəlir, ta 4-ü qəbul etmək şərti ilə. 4-ü də qəbul edir, demək 7 gün bizim 9 flakon qəbul edilinə görə 63 gün pasiyent xəstə öz qanında olan toksiki maddələrdən hazırlanmış preparat qəbul edilməklə sırf özünə uyğun dərman preparatı qəbul edir. Homeopatiyanın birisi ki, mənası odur ki, homeo oxşar patos xəstəlik, oxşarı oxşarla müalicə eləmək. El arasında buna köbut da desək, pazı paz çıxardır. Yəni, oxşarı oxşarla müalicə eləmək, amma biz pilləli autometrapiya eləyəndə bu üsul və ya rəqəb üsulu ilə
biz burada oxşarı oxşarla yox, tam özünü özünlə müalicə edirik. Yəni izopatik dərman yeridirik. Burada demək heç bir səhvə yol vermək olmur. Bu dərman sırf həmin xəstənin bədənində olan bütün xəstəlikləri müalicə etməyə qabil olan preparatdır. Siz bu ikinci söylədiyim xəstənin qanından etil spiritində hazırladılmış dərman preparatından uşaqların xronik xəstəliyin müalicəsində geniş istifadə edə bilərsiniz. Məsələn, xronik obstruktiv bronxitlərdə, allergik diatezlərdə, revmatizmlərdə öz praktikanızda bunlardan istifadə etməklə həm pasiyentin ekonomik cəhətdən yüngül başa gəlir, yəni burada dərmana pul xərclənmir, həm də ki, iğnə vurulmur, pasiyent bunu demək çox yüngül şəkildə qabül etməklə sağlar. Həm də yuxarıda göstərdiyim xəstəliklər uzun müddət müalicə edən xəstəliklərdir. Ona görə bunu hər hansı bir uşağa verəndən sonra 63 gündən sonra bizim balaca pasiyentlər və ya böyük insanlar müalicə edirsə, demək 2 həftədən sonra təkrarlana bilər. Bir də ikinci dəfə qəbul edəndən sonra 2 ay sonra təkrarlana bilər. Mən tövsiyə edirəm ki, 2 ay sonra bir də qəbul edəcəksə xəstə, yenidən preparat hazırlayasınız. Çünki orqanizmdə daxildə olan proseslər dəyişildiyinə görə immun sistemin cavab reaksiyasından asılı olaraq və orada olan homotoksinlərin miqdarı, mürəkkəbliyi də dəyişildiyinə görə yenidən istifadə eləmək olar. Mən yadınıza salım ki, hər hansı bir bu damcının birindən istifadə eləyərsən, siz xəstədə kəskinləşmə baş verərsə, bundan öncə qəbul edədiyi nömrəni qəbul etməlidir. Məsələn, tutaq ki, xəstə 8 nömrəli damcını qəbul edəndə onun vəziyyətində bir az kəskinləşmə baş verir. Yəni, vəziyyəti bir az xəstəliyi kəskinləşir. Onu da deyim ki, qomeopatik dərmanlarla müalicə olanda xronik xəstəliklərdə müəyyən müalicə sağlamamışdan qabaq kəskinləşmə gedə bilər yüngül. O baş verərsə, pasiyentə tapşırırsınız ki, məsələn, 8-i qəbul edəndə kəskinləşmə baş veribsə, dayandırır, başlayır, yenə bir həftə 9-u qəbul eləməyə. 9-u qəbul edir, xəstənin vəziyyəti stabilləşəndən sonra başlayır, ondan sonra yenə 8-i qəbul eləməyə. Nəzərinizə çatdırım ki, bu 1, 2, 3 ki var siz burada, biz ondan istifadə eləmirik. 1 ilə 2-ni turlaya bilərsiniz, 3-ü müəyyən müddət saxlaya bilərsiniz ki, 3 nömrəli preparatdan biz sonsuz qədər qomeopatik dərman hazırlaya bilərik. Yəni, 3-ü təzdən ondan 1 damcı, 99 damcı etil spiritinə əlavə edib ondan 4 hazırlaya bilərik. Ondan da 1 damcı 5-ə əlavə edib 5 hazırlaya bilərik. Belə-belə sayısız miqdarda biz qomeopatik dərman hazırlamaq qabiliyyətinə malik ola bilərik. Mən yenə təkrar edirəm ki, əgər uşaqlarınız, yaxın qohumlarda varsa, müəyyən xronik xəstəliklərlə siz bu müalicəni ona təyin edəməklə onun tam sağalmasına gətirib çıxarda bilərsiniz. Bu üsul deyək ki, ən demək iqtisadi cəhətdən səmərəli müalicə üsuludur ki, demək bizim pasiyentlərin büdcəsinə də güclü ziyan vurmur. İndi mən istəyirəm ki, biz pilləli autoimmunoterapiyanın nəzəriyyəsini sizə təqdim edəndən sonra biz praktik olaraq qəbulumuza gələn hər hansı bir xəstə üçün, hər hansı bir pasiyent üçün müalicə planı hazırlayaq ki, bizim həkimlərin yaddaşında qalsın ki, müalicə planı hazırlamaq üçün necə istifadə eləmək olar və bu onlar üçün sonra yadda qalmasını asanlaşdıracaqdır. Məsələn, çox vaxtı mən auditoriyalarda müzakirə söyləyəndə xəstələr yerlərdən bu xəstəliklər haqqında deyirlər ki, bu xəstəliklərin müalicəsində. Məsələn, bronxial asma xəstəliyi. Gəlin biz bronxial asma xəstəliyi üçün pilləli autoimmunoterapiyanın sxemini hazırlayaq. Birinci qrup preparatlar bizdə olacaqdır, simptomatik preparatlar qeyd elədiyimiz kimi. Hər hansı bir xronik xəstəlikdə yerli iltihabı proses olduğu kimi bronxial asma xəstəliyində də xəstənin yuxarı tənəffüs yollarında bronx və bronxiyollarda iltihab proses var.
bronx ve bronxiyollarda olan iltihap proses bronxların mənfəzini daraldır. Bronxların mənfəzi daraldığına ve ondan başka yuxarı tənəffüs yollarında spazm getdiyinə göre xəstə nəfəs alıp verə bilmir. Yəni təyin nəfəsli əmələ gəlir. Bizim simptomatik preparat kimi nədən istifadə edə bilərik? Məsəl üçün, yuxarıda qeyd elədiyim Traumel preparatı hər hansı bir orqanda yerli və ümumi iltihab prosesi aradan qaldığına görə biz birinci qrup preparatlar kimi, simptomatik preparatlar kimi Traumel-dən istifadə edə bilərik. Traumel. Traumel S. Məsəl üçün, mən burada da məsəl üçün, birinci qrup preparatının da qabağında simptomatik bir qeyd edim ki, sizə aydın olun. Traumel S. Traumel preparatından biz istifadə edilsək, yuxarı tənəffüs yollarının seyirli qışasında olan iltihab proses və oradakı atyok azalacaq, bronxu mənfəzi genəlcək, xəstənin yaxşı nəfəs almaq üçün müəyyən bir şans yaranmış olacaq. Traumel isə mən nə əlavə edə bilərəm? Məsəl üçün, Almanya'da Hell firması, təkcə Hell firması qomeopatik dərmanlar istehsal eləmirdi. Flüger firması ilə demək Hell firması birləşdi. Flüger'də yaxşı bir preparat var idi. İnyeksiya anti-asmatika. Məsələn adından gördüyünüz kimi latın dilində İnyeksiya anti-asmatika. Bu iki preparatdan bir şpristə xəstənin venasına yeridib, biz simptomatik dərman kimi bronxial asma xəstəliyində istifadə edə bilərik. Ondan başqa, əgər inyeksiya antiasmatika tutaq ki, apteklərdə yoxdur, əczaxanalarda yoxdur. Biz burada, mən yuxarıda qeyd elədiyim kimi, simptomatik dərman kimi spaskupreldən istifadə edə bilərsiniz. Spaskuprel, o da simptomatik olaraq yuxarı tənəffüs yollarında spazmı götürür. Drazera qamakortdan istifadə edərsiniz. Drazera qamakort. Drazera homakort. Bu iki preparatdan, mən sözüm, Traumel ilə bir yerdə bu üç preparatın birini siz onunla bir yerdə venaya vurursunuz. Vena daxilinə vurursunuz, vena daxili. Vena daxilinə vurulanda birinci qrup simptomatik dərmanlar. Xəstənin venasına jüqt qoyulandan sonra bu preparatlar olan şpriç, yəni yuxarıda da qeyd edəcəm ki, şpriçin həcmi dərmanların həcminin 2-3 dəfə çox olmalıdır. Yəni, Traumel ilə siz bir yerdə bu dərmanın üçünü də götürmək olar xəstənin vəziyyəti alırsa. Amma birindən istifadə eləsəz, xəstə üçün daha ekonomik olar. Məsəl üçün, Traumel və 3 dənədən birini yığışdır şpriçə, düşürsünüz xəstənin venasına, jüqutu aşmamışdan öncə şpriçin üzərinə 1 milli qan əlavə edirsiniz. 1 milli qan əlavə edirsiniz. 1 milli qan əlavə edəndən sonra bu preparatı yeridirsiniz xəstənin venasına və yerdən də şpirisin dibində 0,1 milli saxlayırsınız. 0,1 milli saxlayırsınız. 0,1 milli saxlayınca çıxırsınız xəstənin venasından. Xəstənin venasından siz çıxandan sonra ikinci qrup preparatlar, hansı ki bizdə ikinci qrup preparatlar biz nədən istifadə edəcəyik? Yer olsun deyəni, mən bunu belə qeyd edirəm. Drenaj preparatlar. Mən yuxarıda qeyd elədim ki, hər hansı bir xronik xəstəliyi müalicə edəndə onun yerləşdiyi orqan toxumanı drenaj etmək qabiliyyətinə malik preparatlardan istifadə eləmək lazımdır. Məsəl üçün, bronxial asmada yuxarı tənəffüs yolları, ağciyərlər, retikulendotel sistemə aid olub parenxematoz preparatlar olduğuna görə mən öz praktikamda çox istifadə edirəm limfomiazoddan. Limfomiazod. Mən yuxarıda bunun adını qeyd eləmişdim ki, limfomiazod. Bu hallarda xəstəlik yerləşdiyi orqan toxumalar belə olduqda bundan geniş istifadə edirsiniz. Bir də mən istifadə edirəm qalimxeldən. Nəyə görə qalimxeldən? Drenaj preparatı. Ona görə ki, bronxial asma xəstəliyi olan insanlar müəyyən yaşa malik insanlar olur. Həm bronxial asmalı xəstəliyin çoxu allergik mənşəli olurlar. Qalimxeldən istifadə edəndə biz onkotoksinlərin allergiya vermək qabiliyyətinə malik olan onkotoksinləri aradan qaldırırıq. Həm də xəstənin biraz əhli olduğuna görə onun herantoloji preparat kimi qalimxeldən istifadə eləmək mümkündür. Üçüncü qrup preparatlar, mən yuxarıda qeyd eləmişdim ki,
olacak organotrop preparatlar. Her hansı bir organotrop preparatlar. Üçüncü grup preparatlar. Her hansı bir allopat hekim, yani onun yanına gelen hastaya antibiyotik yazdığı kimi, biz burada organotrop preparat kimi, yukarıda qeyd elədiyim kimi, Echinacea compositumdan istifadə edə bilərik. Echinacea compositum. Echinacea compositum. Echinacea compositum biz gamepatların, homotoksikologların antibiyotiki. Yani öyle bir preparat ki o organizmin daxili həkimini qıcıqlandırmaqla xəstəliyə qarşı mübarizəsini asanlaşdırır və antibiyotika ehtiyac olmur. Antibiyotik biz nəyə görə onun tərəfdarı deyirik? Biz homeopatlar, naturopatlar. Çünki xəstənin bədəninə antibiyotik yerdəndə xəstəliklə antibiyotik mübarizə aparır. Ona görə başqa bir zaman yenə xəstələnmə imkanı daha ağır xəstəliklərindən xəstədə olur. Onun immun sistemi aşağı düşür. Bu, onu kobud sürətdə ona bənzir ki, mənim yanımdan həmişə bir idmançı oğlan gəzir. Xuliqanlar mənə sataşanda həmişə mənim əvəzimə xuliqanlara o idmançı cavab verir. Bir gün mən tək getdiyim yerdə tutub mənə əzişdirirlər, heç mən ona cavab verə bilmirəm onlara. Yəni, biz bugünə düşməyək deyini, Echinacea compositumdan istifadə eləməliyik ki, Echinacea compositum bizim daxili immunitetimizi qaldırsın və xəstəlik sonra bizə hücum çəkəndə bizim daxili immun sistem xəstələnməsin, qoymasın bizim bədənimiz xəstələnməyə. Echinacea compositumdan başqa bir qrup preparatlar var ki, onlardan da organotrop preparat kimi istifadə eləmək olar. Məsəl üçün, dərman patogenezi deyilən belə bir məfhum var ki, dərman patogenezi ona deyilir ki, orqanizmə daxil olan xaricdən material dozada preparata qarşı orqanizmin verdiyi cavab reaksiyası bu həmin dərmanın patogenezi sayılır. Dərmanın patogenezi uyğun biz asma xəstəliyində preparat seçə bilərik. Yəqin mənə qulaq asanların çox çəkimli olduğuna görə bilirlər ki, belə bir dərman preparatı var ki, arsenik album inil. Arsenik album inil. Bu elə bir homeopatik dərmandır ki, arsenikum album inil. Yəni, bu preparata ehtiyacı olan bronxial asmalı xəstələrin pristupları saat 12 ilə 3 arasında olur. Əgər sizin xəstəliyiniz, xəstəniz şikayət edirsə, mənim pristuplarım 12-3 arasında olur, siz ona Echinacea compositumdan bir yerdə arsenik album inil preparatını da təyin edə bilərsiniz, organotrop preparat kimi. Yox, əgər sizin xəstəliyiniz 4-dən 7 arasında olursa, siz kalibikromdan istifadə edə bilərsiniz. Kalibikrom inil formasından. Söhbətimiz davam edəcək. Demək, biz bronxial asma xəstəliyində pilləli ototerapiyanın müalicə olunmaq üçün özümüz kompleks antihemotoksik preparatları hansı qaydada orqanizmə yeritməyi planını qururuq. Deyək, simptomatik dərmanlar oldu bizdə, travmel inyeksiya antiasmatika, burada spaskopilel drazaridin istifadə edə bilərsiniz, drenaj limfomezot kalimxil, organotrop Echinacea compositum, arsenik album, kalibikrom inel. Demək, ferment preparatları bilirsiniz, hansından istifadə edəcəyi. Ən çox istifadə olunan ferment preparatları koenzim və ya ubiquinondur. Ubiquinon, koenzim. Koenzim kompozitum və ya ubiquinon kompozitum. Demək, bu preparatı da biz xəstənin, demək, bu preparatlar, birinci preparat vena daxilinə yerilir, sonra 0,1 saxlanılır, qarışdırılır, sıra ilə drenaj, organotrop, ferment preparatları 0,1 mm hər dəfə əzələ daxilinə vuranda saxlanılır, çalxalif yerilir əzələ daxilinə. Beşinci preparat bizdə su üst preparatlar gedir. Su üst preparat bizdə, demək, yuxarı tənəfüs yolları xəstə olduğuna görə biz ağciyər parexinmasından alınmış
pulma suyus veya bronkus suyustan istifade edebiliriz. Pulma suyus. Bronkus suyus. İstifade edilir. Demek bu preparatlarda ikisinden biri olabilir. Bişbiste yer edilsin çalkaların ve zele dahiline. Nazot bizde olacak hastalığımızın adına uygun. Asma nazot. Öyle dermanın preparatın adı da asma nazottu. Asma nazot. Ben yukarıda qeyd elədim ki, eğer bizim fermet preparat ve suis preparat bir dene olarsa ikisini, yani o bir xunun istifadə edirik ya bronxus suyuz, ya kainzim, ya pulma suyuz. Ona göre biz bu 4'dən 5'i birleştiririk. Burada 4 əmələ gəlir. Bizim asma nazot olur 5-ci. 6-cı grup preparatı mən təklif edirəm vuraq vena daxilinə. Vena daxili. Nə vurmaq olar vena daxili? 6-cı grup preparatlar. Məsələn, kişidirsə testis kompozitum. Qadınsa avarium kompozitum. Bu preparatları vurmaqda məqsəd nədir? Orqanizm qeyri-spesifik immuniteti qalsın. Orqanizm ümumi olaraq özünü gümrah hiss eləsin. Ondan başqa bronxial asma xəstəliyidir. Ağciyərdə tənəffüs çətinləşibdir. Ağciyər daxili təzyiq qalxıbdır. Ürək öz nasos funksiyasını güclə yerinə yetirir. Hər dəfə ağciyərlərə qan vuranda əziyyət çəkir. Hipertrofiyalaşır, sonra dilatasiya olur. Ona görə ürəyə kömək eləmək üçün biz burada kor kompozitumdan istifadə edə bilərik. Kor kompozitum və ya kaktus kompozitumdan istifadə edə bilərik. Yaşlı insansa yaşlı ürəyə ən yaxşı kralanin preparatıdır. Yəni biz onlardan bir yerdə məsələn götürək avarium, kompozitum, kaktus da kompozitumdur. Testis kompozitum kişilərdə, qadınlarda avarium kompozitum. Bu ürək preparatlarla qarışdırıb vurulur. Demək bir dəfə mən sadə üsulla deyim ki, xəstəyə resept yazırıq biz həkimlər. Xəstəyə yazırıq reseptdə bu preparatları, hansı ki plan təşkil elədik. Bu preparatları yazandan sonra vacib deyil bunun hamısını yazasın. Hər etapda bir preparat da istifadə eləmək olar. Həkim özü son nəticəyə gəlməlidir ki, hansı preparatlardan istifadə edəcək. Ondan sonra pasient dərmanları gətirir xəstəyə, xəstə gətirir həkimə, həkim başlayır autoimmunoterapiyaya. Və bu qaydada birinci simptomatik eyni vaxtda 10-15 dəqiqə ərzində bunu yeridir xəstəyə birinci və axırıncını vena daxilinə, ortada 2-3-4-5-i əzələ daxilinə seans qutardı. Pasient bir də gəlir, yəni 3-6 gün fasilə vermək olar. Mən ən çox verdiyim fasilə 4 gündən ibarət olur ki, pasient gedir, 4 gündən sonra gəlir, ikinci seans edirik. Və belə 10 dəfə xəstəyə bu müalicə olunur. 10 dəfə müalicə olundan sonra yaxşı olar ki, pasient bu müalicəni payız yaz aylarında ildə 2 dəfə ağırsın. Yəni, bronxial asma xəstəliyi belə halda böyük bir buz kütləsi necə əriyirsə, əriyib yoxa çıxır sonra. Yəni, pristupları vermir. Mənim bu, belə bir xəstələri biz saysız nəticədə müalicə eləmişik. Xəstələr öz normal həyat fəaliyyətlərini davam elətdirirlər. Heç bir hormondan, heç bir yuxarı tənəfüs yollarının genəlcilərdən istifadə eləmirlər, rahat həyatlarını sürürlər. Yəni, sizə də mən tövsiyə edirəm ki, öz təcrübənizdə bizim bioloji preparatlardan istifadə edərək pasienti sağaltmağa meyil. Terapiya gördünüz ki, necə aparılır? Yəni, pilləli autoimmunoterapiyanı siz istifadə edə bilərsiniz geniş insanlar üzərində. Məsəl üçün, hər hansı bir onkoloji xəstəlik nəticəsində cərrahi əməliyyatdan məruz qalan bir insanın reçidif verməməsi üçün onkoloji xəstəlik yenidən. Herontoloji bir preparat kimi istifadə edə bilərsiniz. Hər hansı bir yaxınızda ya ümumiyyətlə insanlarda qocalma prosesinin qabağını almaq üçün istifadə edə bilərsiniz. İldə iki dəfə.
Yani bu preparatlardan siz istifadə edib pillələ autometrepi eləyəndə elə bir ki, xəstənin xəstələnməsi sığortalanır. Yəni onun orqan funksiyalarının, orqan toxumaların funksiyaları normallaşır, xəstələnmə şansı azalır. Bir də ki, uşaqlara diqqət edin, göstərdiyim o hansı ki, barmaqlarından qan vasitəsilə pillələ autometrepiya edin ki, uşaqların genetikası güclü olsun. Güclü olsun və immunitetləri qalsın. O, müalicə üsulu immuniteti qaldıran ən yaxşı müalicə üsullarından biridir. Mənim bugün sizə deyəcəklərim bu qədər. Təşəkkür edirəm qulağı astığınıza görə. Ümid varam ki, mənim demək mühazirəmdən nəsə bir nəticə çıxardıb, siz Azərbaycan xalqını təbii üsullarla müalicəyə keçərsiniz ki, onlarda bir çox kimyəvi dərmanların əmələtə gətirdiyi degenerativ xəstəliklər əmələ gəlməsin. Yəni, genetik dəyişikliyə uğramasın bizim xalqımız. Sağ olun, diqqətinizə görə çox sağ olun. Mən sizə təşəkkürümü bildirirəm. Evet. Çox maraqlı bir mühazirə oldu bugün, həqiqətən də. Əminəm ki, bizi izləyən bütün tamaşaçılarımız, xüsusən həkimlər üçün maraqlı bir mühazirə oldu. Çünki hər zaman əlbəttə ki, Bioloji Təbabət Klinikasından bizə qonaq gələn həkimlərimiz var ki, mühazirə söylüyürlər. Bu zaman onlar müxtəlif slaydlarla, müxtəlif lövhədə hər hansı bir yazıları göstərməklə bizim tamaşaçılarımıza, xüsusən həkimlərə daha rahat bir şəkildə göstərirlər. Çünki çox zaman həkimlər müraciət edirlər ki, o qeydiyyatları biz yazmalıyıq mütləq. Çünki onlar hər biri bu imtihanlarda iştirak eləmək istəyirlər və bu imtihanlardan sonra sertifikat alacaqlar, hansı ki bu sertifikat gələcəkdə regionlarda açılacaq bioloji təbabət klinikalarında onlara çalışma imkanı verir. Mən istəyərdim ki, bax, həmin həkimlərə məsləhətlərinizi bildirəsiniz ki, nəyə daha çox diqqət yetirsinlər? Yəni, siz bu sahədə çox uzun müddətdir çalışırsınız və iş təcrübəsinə sahibsiniz. Mən həmin həkimlərə məsləhət verirəm ki, bizim respublikada bu dəqiqə istifadə olunan kompleks antimotoksik preparatların tərkibində olan qomeopatik dərmanların patogenezinə nəzər yetirsinlər. İndi bu dəqiqə internet hər bir insanın evində var. Məsələn, bir dərmanın Nux Vomica hamakor tərkibində kalaçit var, Nux Vomica var, Brionia var. Həkimə sual verə bilər ki, dedilər ki, bunun içindəki bunlar necədir, necə təsir göstərir? Mən sizdən məsləhət görürəm ki, hər bir qomeopatik dərmanın patogenezini öyrənəsiniz. Məsələn, Nux Vomica-da Nux Vomica bildiniz nədir? Demək ki, kalaçin spazmı aradan götürür, Brioni də seyirli qişaların, seyirli qişaların iltihab prosesini aradan qaldırır. Yəni, hər bir dərmanın təsirini bilsəsiniz, həmin preparatları təyin edəndə çətinlik çəkməyəcəksiniz.